Məlum olur ki, son günlər quzu ətinin qiymətində bahalaşma müşahidə edilir. Belə ki, yeni ildən əvvəl 16-17 manata təşkil olunan quzu əti indi 20, bəzi yerlərdə hətta artıq 21 manata satışa çıxarılır. Təbii ki, quzu ətinin qiymətinin birdən-birə 20% artması arıcıların rəncən deyil. İnsanlar sözü gedən artımdan tələbatın daha yüksək olduğunu, mal ətinin də qiymətini bağışlayacağını narahatlar. Çünki quzu əti nə qədər çox bağlaşarsa, insanlar alternativ olaraq mal ətinə üstünlük verəcəklər və bu da nəticədə tələbat çox olduğuna mal ətinin qiymətinin qalxmasına gətirib çıxaracaqdır. Satıcılar bildirirlər ki, rayonlarda quzunun qiyməti bağlaşdığı üçün onlar da məcbur qalıb qiymətləri artırıblar. Artımın əsas səbəbi yem məhsullarının qiymətlərinin bağlaşması ilə izah olunur. Satıcılar bu artımın mövsümü xarakter daşıdığına da inanırlar. Amma boş sözdür, Azərbaycanda heç vaxt qalxan bir şey yemməyib. Lakin satıcılardan fərqli olaraq, rəsmi rəqəmlər aqrar sektordakı vəziyyətinin heç də ürəkçən olmadığını xəbər verir. Belə ki, Dövlət Statistika Komitəsinin məlumatına görə ötən il Azərbaycanda iri və xırda boynuzlu heyvanların sayında kəskin azalma baş verib. Yəni, son ilin ən aşağı həddi, mən o günlərin bunu dostlarımın diqqətinə çatdırmışdım. ...2023-cü ildə ölkəyə idxal olan ət məhsullarının ümumi çəkisi 34 milyon 861 min ton, maliyyə dəyəri isə 69,70 milyon dollardır. 2022-ci ilin eyni dövründə isə bu həcm 33 milyon 806 min tondan, dəyəri isə 62 milyon 600 min ton dollar qədər artıq olub. Buradan da aydın olur ki, bir il ərzində idxal olunan ətin çəkisinə 3%, maliyyə dəyərinə isə 10,55% artım olub. Ekspert Xalik Kazımlı deyir ki, mən hesab edirəm ki, epizodik qiymət artımıdır. Bir həftəli yeni il tətil ərəfəsində insanların ətə olan tələbatı artıb. Bu zaman quzu ətinin qiymətinin artması normaldır. Bir qədər sonra qiymətlərin əvvəlkədə yenəcək gözlənilir. Mən isə ekspertimizlə razı deyirəm dostlar. Mənə elə gəlir ki, artıq Azərbaycanda ətin qiymətində ciddi şəkildə qalxın baş verəcəkdir və nəticədə nə baş verəcək dostlar? Ölkədə çox ciddi şəkildə böhran başlayacaqdır. Bu böhran da ucuzdan yenə də Azərbaycan xalqı olacaqdır. Ət quzu əti qalxaqsa restoranlarda toy qiymətləri qalxacaqdır. Nəzər alsaq ki, Azərbaycan xalqı çadırda toy eləmir, restoranda toy eləməyə üstünlük verir. Quzu əti bahalaşarsa, yem bahalaşarsa, təbii ki, bütün ətlərdə dəyişiklik olacaqdır. Eləcə də toyuq ətində, eləcə də dana ətində. Bu mütləqdir.